ölkələri omikron ştammı ilə bağlı sərt tədbirlər görməsə də müəyyən məhdudiyyətlər qoyuldu. Hesab edirəm ki, ölkədə ciddi qapanmalar olmasa da, fevralın 15-dən epidemioloji vəziyyətə uyğun olaraq addımlar atıla bilər. Dedektiv olaylar xəbər verir ki, bu sözləri tibb bölümləri doktoru Professor Agil Qeybullah danışıb. Ekspert qeyd edib ki, omikron ştammını əhalinin böyük hissəsi yoluxur. Bugün biz dalğanın içində yaşayırıq. Omikron ştabı çox yoluxucudur. Bu ştambın sürətlə yayılması artıq göz qabağındadır. İnsanlar karantin davranışlarına qapalı mühitdə ciddi əməl etməlidir. Kütləvi tədbirlərlə, toylara və yaslara müəyyən məhdudiyyətlər qoyula bilər. Çünki insanlar bir neçə saat həmin məclislərdə iştirak edirlər. Lakin çox sərt tədbirlərin görülməsinə lüzum görmürlər.